İşıqlı Azərbaycan hədəfi və devizi belə olan Azərişıq Açıq Səhmdar Cəmiyyəti bütün regionlarda olduğu kimi cəbhə bölgəsində də geniş miqyaslı yenidən qurma və bərpa işləri həyata keçirir. Füzulidən xəbər veririk. Azərişıqın cəbhəyanı bölgədə Füzuli rayonunun Balabəhmənli kəndində mütəşəkkil və ardıcıl sürətdə operativ bu işləri həyata keçirməsi biz kənd sakinlərin ruhlandırır. Əhalimizin, cəmatımızın dayanıqlı və daima enerji ilə təmin olunmasına yüksək şərait yaratdığına görə Cənab Prezidentimizə minnətdarlığımızı bildiririk. Bu işlər isə Füzulinin yalnız 804 abonenti olan Balabəhmənli kəndində deyil. Şəhərin özündə, 17 qəsəbəsində və daha 23 kəndində sürətlə aparılır. Rayon elektrik şəbəkəsində əhalini keyfiyyətli və fasiləsiz elektrik enerjisilə təmin etmək məqsədi ilə 10,5 stansiya və 728 komplekt transformator məntəqəsi fəaliyyət göstərir. Son 2 ildə onların əksəriyyətində əsaslı və profilaktik bərpa işləri həyata keçirilib. 18 transformator məntəqəsi quraşdırılıb. 1443 qeydiyyatsız abonent qeydiyyata alınıb. Nasaz sayğaclar yenisi ilə əvəz edilib. Dəmir beton dayaqlar basdırılıb. 43 min metr naqil yenilənib. Çürümüş, istismar müddəti yararsız olmuş dayaqlar yeniləri ilə əvəz olunur. Transformator məntəqələri, yeni KTM məntəqələri quraşdırılır. Bu isə gələcəkdə enerji təminatının yaxşılaşdırılması, itkilərin qarşısının alınması və abonentlərin ödənişə cəlb olunmasının işinin səmərəli yaxşılaşdırılması üçün atılan bir addımlardır. Ölkə başçısının Cəbrayılın Cocuq Mərcanlı kəndinin bərpası ilə bağlı sərəncamına əsasən Füzuli elektrik şəbəkəsinin Horadiz yarımstansiyasından kəndə 2 dövrəli elektrik xətti çəkilib. Müasir standartlara cavab verən yarımstansiya inşa edilib. Elektriklər böyük qaydaşın müjdəçisi olan Cocuq Mərcanlıdan sonra Ali Başkomandanın başçılığı altında işğaldan azad olunan növbəti əraziləri də tezliklə enerji ilə təmin edəcəklər. İşıqlı Azərbaycan xəritəsində vaxtilə erməni quldurlarının bərbad günə qoyduğu bu ərazilərdəki vüsat, quruculuq, inkişaf daha aydın görünsün deyə. Elə bu ümidlə Sənan Abdullayev, Elgün Qəmbərov, Günel Qasımova xəbərlər.